Salam, hoş gördük sizi, hörmətli televizor tamaşaçıları. Haydi sizin qabağınızda mən, Victoria Qaradəmirlidir. Böyük kameralarla sizin 888 sayılı oxulunuzda namizəd olan Səbunun xanım tuşdan çıxdı. Bugün biz onun Beqafa keçirdiyi mitingdən reportaj verəsi yox. Hələ baş tutsa, onunla müsahibə davası yox. Amma mən deyə çəçə bildi. Qoy sizi. Uy, aparatım. Ничего, seni anlıvı yandırmak bana borç olsun, upravdom. Can upravdomu can, upravdom size kuzu kessin, ne buyurursuzsa buyurun, ben sizin kulunuzda hazır. Bismillah, bismillah. Слушай, harda itib batmısan, ha? Sen diyesen iki camkıya şiirsen ha? Bu ne sözlü Səltənət xanım? Haradasan? Vallahi xatirimə deyirsiz, mən məsləki düz, əqidəsi düz adamam. Hələ indiyə kimi bir tikə haram çörək yeməmişəm. Kimisən de? Mən vicdan haqqı. Siz bu şey, mitingi təşkil elədin? Mən çox üzr istəyirəm, bilirsiniz. Belə işlər təvəzzükarlıqdan uzaq olsa da deməliyəm ki, mənim üçün çox asandı. Su içmək kimi bir şeydir. Sadəcə olaraq mənim bu səlahiyyət dairəm ki var, o çox dardı. Əgər geniş olsaydı, nə danışırsınız? Danışdırdı. Ay, upravdom, danışdıqdı. Mən seçilsəm, Allah qoysa. Sən olursan icra başı. No, худой конец, главврач жандома. Danışdıqdı. Davay göstər. Nəyi? Özünü? Şikayet edin, davay, çamandıyız da. Səfəmin xanım, siz başlayın, başlayın. Siz hələlik məni o qonşu həyətdə gözləyin. Mən zəng eləyəndə gələrsiniz. Yaxşı, yaxşı mı? Kesin, siz qonşu həyətdə. Heç belə mən söylemək düşmürək. Elə dəvəcənə yapışmışdım ki, müsrü deyirəm. Gördüm, gördüm, yerləndi. Yerləndi, yerləndi. Baxdım ki, belə ağlım bir şey kəsmir. Çıxardıb qoydum yerə, özüm attım çölə. Lağarım.
kimi qonşunun başına bir yekə daş düşdürdün. Ki nəfəs yazıq qalıb orada tək tənha. Qorxacağım biridir. İndi bağrı yarıldı yazığın. Çar, çar. Ki nəfəs! Ay, ki nəfəs! Kübələs! Kinevaz bacım! Aç, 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 aç. Değil, sen de bir kalsun da getirin, kalsun. Kinevaz bacım! Kübələs! Böyle qara sancı, böyle qara azar, dedemin derdi, uş. Kızo, ne iş bu kızı? Ne ses güldü? Seni çağırırlar, amur. Hadi, onsuz da senin sesinden bu xaraba çat verip. Bağırma, indi uçlar tədilət təpəmizə. Qıza, kömək elə. Bu da mənim yaxşılım. Yavaş, yavaş, yavaş. Mənim zəlzələm onda ol, qıza. Mən səninlə qonşu olmuşam. Asta, ustu bu. Axşamı xeyir. Hələ, axşamı xeyir. Ki, nəvəl, bak. Bəli. Sən gələndə bina yeylənir də hələ. Uy, qıza. Bu niyə tuman çaldı, qıza? Mən gələndə çox şey yerlənirdi. Ki, nəvəl. Az bəs niyə belə göz çıxdın? Qıza, göz niyə olur? Gözdür, babam. Yarım dəqiqəyə soldat kimi hazırlaşmışam. Əynimi, başımı, altımı, üstümü, yorğanımı, döşəyimi, dəsmalımı, təlisimi, xutuğu götürmüşəm. Adam balası kimi düşmüşəm aşağı. Xorəkimi də, çayımı da, çörəyimi də. Nə qayrım bəs, qıza? Kinəvəz başı, təsadüfən kalson götürməmişsən. Nə götürməmişəm? Kalson. Dərbəla, var. Var. Amma arvat çıldı, kişi üçün də verim. Yox, yox. Hədə, giyə əlimə qonmasızandı da. Bu qara qaydı kimdir sənin dərbəla? Yox, bilməsin. Verim də. Yox, yox. Yox, özüm bildə. Budik, Budik. Can, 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 ay Budik. Azırla bu Futik niyə belə məkaflıyı var? İlay, sən bu Futikə zözələ göstərmə. Bu nazlığa tabi bunu diyor. Ver biraz, ver biraz. İt senin dedi ön kapısındakidir. Bu itti, it sen seni. Bana bak, sen komşuydun da, bir kapını döydün. Ve bana dedin ki, ya kilemez, zelzele de aşağı düş. Tomuş, avalfaz akı cürür diye özünü. Ne şey? Dur, bir zelle zelle de dur. Benim de pişeğim yolduyordu. Hani yoka çıktı bilmez. Uy, senin o pişeğimi yiysin benim fıdığım. Fıdığı, fıdığı, fıdığı. Kaç gel hele bir görüm, kaç gel biraz oyna görüm. Kaç hele bir gedim. Uş kızım, bu ne işiydi? Kızım al bir ediyal hele bir salonla görüm hele. Al bir ediyal bir salonla görüm hele. Maşallah, arvat bel oları. İte kimi çıkardım şöyle. Sen külbastır, bir de salvarla çarpmamsan. Ağlım yüreği ver. Sen özümü o işle müqayis eləmi. Gör necə bəzənib düzənib çıxıb həyətə. Mənim Tomuş, mənim putuğum, hər qatığa put. Qadir qardaşa taydır. Allah ölənlərimizə rəhmət eləsin. Mənim nənə... Allah rəhmət eləsin. Allah həmişə rəhmət. Deyərdi ki, kişi çiməndə də gərək onun əlində şalvar olsun, qıza. Yaşı. Birdən qaşaqaş olanda ərin kimi tumancaq bayrı çıxmasın da. Hə, düzdür. Allah ölənlərimizə rəhmət eləsin. Ay, kız sənin o şalvarı ərin. Kıza, sən ər sözünü danışma. Kıza, sən ər sözünü ağzıma alma. Sənin onda ağzın, ağzımın içindəki o dilin var. O ahar olur, kabab olur. Necə elə mən biləni bir 70 dəfə olur. Ver bura görüm. Kinəməz başı, doğrudun. Hanım səninkin, balonan. Balonan şalvarlı kişilərin yanındadır. Oloqlar mənim ürəyimdədir. Oloqlar mənim yanımdadır. Qıza, oloq... Qıza, bol... Qıza, bol... Qız... Nə oldu? Nə oldu bunu? Gəlin. Nə? Kərəz başı. Nə oldu? Nə oldu sənə? Abacı, nə oldu buna? Nə oldu sənə? Az özümə gəl görək bir. Az yadına sal, gecə evə gəlib bu. Şəhər? Az, özümə gəl, bir özümə gəl. Mənə bax, sən aşağı düşəndə evdə idi. Bal oğlan. Bal oğlan. Bal oğlan. Görmürsən şokumu sustayan adadır. Bal oğlan. Görüm. Bal oğlan. Yadıma sal. Bal oğlan. Yadıma sal, görüm. Sən düşəndə harada idi kişi? Mənim bal oğlanım evdə idi, ay doğmuş. Evdə idi. Ay Tomuş, işten gelmişti, yemişti, içmişti.
Getdi, quğnada dəmir bidonun altında yatmağa, fıtıq da mənim yanımda yatdı, qıza mənim qolaqlanım. Boşu boşdan bidonun altında qalan qolaqlanım. Ah, ay, ah! Qıza! Qıza! Mən gələk yatım qalımda. Ben deyirəm, ben yatım da. Ben bitonun altında yatım da, qıza. Dəmir bitonun altında yatım da. Boşu dəmir bitonun altında qalan poloqlan. Vay, poloqlan, vay. Poloqlan, senin boşun oradadır. Senin boşun oradadır, poloqlan. Özüme gel. Harada olsa indi gəlib çıxar. Özüme gel. Qıza, ne gəlib çıxar, qıza? Öyle mi? Ne gəlib çıxar, qıza? Şükür, şükür. Ne yaxşı mənim vaxtda düşdüm aşağı. Vay, qıza. Vay kıza, ben hara oturum kıza, bir dayan hele bir görme. Hani fıtık? Fıtıktan mugayet olun. Fıtıktan mugayet olun. Ben bundan sonra poloğlanın iğne ondan alacağım kıza. Ben hele bir görüm poloğlan oradadır kıza. Arkayın ol, ben fıtığa bakacağım. Sen bakma. Niye? Sen bakma. Fıtıkta senin işin olmasın. Sen boğarsan, Tomur sen boğarsan fıtığa. Poloqlanın yadigarıdır fıtığa. Ay kinemez başı, ona sözü kinemez başı. Eşi ölmemiş ya, ben özüm çarım yukarı. Lazım dön. Kes sesimi, kalkın otur yerinde. Koş göz eleme Tomur, koş göz eleme. Onsuz da ben razı değilim, Kadir kardeş yukarı kalksın. Balıqlan her bitonun altını sağ kalırsa da bütün mancağı gözlü yüreği partlayan. Bay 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 bay, akşamımız xeyir olsun. Ne yaxşı sizi tuttum böyle bir yerde. Zähmet olmasa ev pulun, işi pulu, gaz pulu, su pulu, zibil pulu verin gelsin. Heh, başlayın görək. Kimdir az belə? O pravdomdur da. Eşi, indi heç pul yığmaq vaxtıdır. Aksaqqal, mən heç nə bilmirəm. Əlimiz cibimiz dolsun. Eşi, cibim var, cibim var, əlim cibim dolsun. Abrın olsun, Qədir qardaş. Burada qız uşağı var. Vuş, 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 vuş. Tamuş, az be aləmi paçıya olidəm. Umam vodtaki az kineyem. Sıpa kine. Deyüsü kine. Kıza. Her cüme lazım değil. Her şey aydın. Yok şey. Her şey. Ay kardeş. Bağışlayın. Adınızı da bilmirik. Deyirəm indi dünya dağılır. Peki saklayak soruya. Az yaxşı ağız bu. Suriye, niye? Da gelmişəm də. Özün də deyirsən ki, dünya dağılır. Elə indidən bir, boşlu getmir də bu dünya. Qardaş! Bəli, aksaqqam. Eşinləm, bəli. Mən? Hamamdayım. Maşallah, maşallah. Göz dəyməsin. Tomuş, deyəsən yoxşulaşıram. Aksaqqam, ayıbdır. Özünüz də... Müslümansız. Vallahi bugün benim bəxtim gətirmir nəsə. Haçan gəlirəm biri çimir, biri qapını açmır, biri heç yüzümə baxmır. Aksaqqal, hamamdasan su pulunu ver də. Su pulunu ver də. Heç nə bilmirəm. Bax, pullarımı yığmasam buradan gedən deyiləm. Hələ bir mənə bax. Hələ bir mənə bax. Qalxarsan yuxarı. Pul istəyirsənsə qalxarsan yuxarı. Niyə qalxmır? İstəyirsən pul. Hə. 69-cu mənzildə. Qoy dəmir qapını açarsan. Qoxniyə girərsən. Aha, qoxma. İdon altında boşu qalan boloqları səriyib bir xolcuya. Mənə gətirərsən. Mən sənin bir illik pülümü verərəm. Oy, prəvdom, oy, prəvdom.
Bana bak, demir kapını açmasan girmiyor, demir kapını aç sonra girecek. Benim bak böyle bu gözlerim işte. Vay balığına! Peki siz pullarımızı verin, pullarımızı! Gücüm daha tez ele, daha tez ele. Benim gözlerim işte. Aha, kardeş, kardeş! Korkma, korkma, korkma! Bana bak, oradan zahmet olmasın, 59. menzilde benim şalvarımı götürün. Yakışma, geleceğim vallahi. Kızım Fatıma. Haycan. Kızım benim yüreğim gelir, kızım bana burada. Kızım bana çorak mı? Bu ajanda pürüzsuf verir. Kızım bana orada. Ne bir? Haycan. Turp. Turp. Turp değil ha? He, turp var, turp var. Al, al. Ye. Bu turptan çoklu yedin hem de. Bana göğüs oğul. Hele 7 gün ağlayasın. Ye. Ağlayan da sonra heyim olmayacak. Ne anam? Haycan. Hayatım lezzet. Lezzetim. Hayatım lezzet. Lezzetim. Canım. Bunda. Canım. Yaşı da. Sohla. Dayı balık, lanım var. Güzel balık. Getirdiler ki balık. Getirdiler. Kime balık getirdiler ki balık. Balık lanım. Ders sakinim. Kime lan. Kime lan. Kime lan. Balık lanım. Al başlığı. Ders sakinim. Lanım balık. Bundan borç aldı, ev pulun, gaz pulun, işe pulun, zebil pulun hamısını ödedi. Zahmet olmasa borcunuzu kaytararsın. Ne? Ben... Pulu verin mi? Ve yine maç verersen mi? Mesela! Senin boşun bitonun altında kalmalı köpeği oğlu sana, bol oğlan. Beni her ite kurda, o da borç değil adı. Kime lan? Ben mane kaldı. Çok şakir, götür Afas, baş tepeye düşsün. Kızım, kızım, kız bir sensin bir de ben. Bol oğlan, abay fazokki.
Bu potulkayla gəlirəm. Sənin dədəmə dədə o yandırmazam. Mənim dədəmə. Kinəvəz. Ol onlar, sən məni hər itə burada bol. Yaxşı, biz sağ olun. Mən getdim. Alo! Sən dənə xanım. Etman ya. Şu qatı baba. Bir xadi. Ha? Hamı getirdi, hamı seçkilerim, gelin, hamı seçkilerim. Buyurun, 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 acalar, haş edin, haş edin. Hay yoldaş, orada buyurun, buyurun, gelin, gelin, gelin. Haş edin, buyurun, buyurun, he, buyurun. Yakın gel, yakın. Kifleyin. Aziz sakinler, hörmətli vətəndaşlar, gözümüzün nuru olan seçicilər, bugün sizinlə görüşə deputatlığa namizəd Səltənət xanım təşrif buyurmuşdur. Alqışlar! Səltənət xanım! Aziz sakinler, nəzərinizə çatdırmaq istəyirəm ki, nə siyasi təzyiqlər, nə təbii fəlakətlər, nə də başqa bu kimi amillər Səltənət xanımı tutduğu mövqədən çəkindirə bilməz. Ona görə də biz sizin ümid edirik ki, siz Səltənət xanımın bu nəcibliyinə, bu alicənablığına cavab olaraq, yekdilliklə xoşbəxt gələcəyinizin qarantı kimi Səltənət xanıma səs verəcəksiniz. Alqışlar! Alqışlar! Zirvə sənsən, zirvədəsən, şöhrət sənin, hörmət sənin, qüdrət sənin, zürət sənin, qeyrət sənin, bu məmləkət, bu səltənət səninkidir, sən səltənət, bu millətin. Alqışlar! Çox sağ olun. Ay, qardaş. Bağışlayın, adınızı da bilmirəm. Karant nədir? Karant mən. Əgər siz mənə seçkilərdə səs versəniz, mən də sizə karantiya verərəm. Nə verərlər? Küf bilir, zəhrimar verirlər, çor verərlər. Ah! Sizin karantiyanız nədən ibarətdir? Zəhmət olmasa bunu ha bu cəmaata açıqlayardınız. Şəhz. Mənim karantiyam, mənim platformam, mənim karantiyam, mənim proqramım, mənim karantiyam, mənim kişi sözüm. Bilirsiniz, Faktoriya xanım, yəni Səltənət xanım onu demək istəyir ki, o başqaları kimi sola, sağa, dağa, bağa qaçmayıb. Bu ağır gündə belə öz seçicilərinin, yəni sizin aranızdadır. Bağışlı olun, mənim qardaşım, deyir haramızdadır. Aramızdadır, deyir, aramızdadır. Başa düşdüm, çox sağ ol, yaramızda. İrinli yara, çıban. Əziz seçicilər, nəzərinizə çatdırmaq istəyirəm ki, Səltənət xanım indiyə nədək hansı vəzifədə çalışmasından asılı olmayaraq, həmcə xalqına, elinə, obasına, ən nəhayət millətinə xidmət edib. Burada millətimə! Qurban olum. Alqış deyil, alqış deyil. Sağ olun. Əziz seçicilər, məlum eləmək istəyirəm ki, Səltənət xanımın yaşam tərzi nə qədər ağır olsa da, bir o qədər sadədir. Valla. İlla, dədəmin gör haqqı siz ondan yaxşı yaşayırsınız. Sizə nə var ki, top dağıtmaz eviniz, zəlzələ çatlatmaz eşiyiniz. Amma Səltənət xanım prinsipial olaraq balatqada yaşayır. Özü də qvartirant. Nəşin ki, o işin ki, deyir ki, xalqımın bu ağır günündə mən cəhsalan içərisində yaşaya bilmərəm. Allah Allah. Yaşaya bilmərəm. Millətimə!
Millətim harda? Mən də orada. Alqışlar, alqışlar. Koş! Millət hardadır deyim? Kim kəlbə aftaf adam burak? Bacım sən hirişlənmə. Niyə hirişlənirsən? Müsəlmanın rəmzi. Aa, aftafa. Mən ölüm düppədüz gəlir aftafa. Əziz sizlər, indi isə söz verilir. Gələcək deputatlığa namizəd sizin görən görünüz gözünüz, vuran əliniz, düşünən beyniniz olan Səltənət xanıma. Alqışlar. Buyur. Əziz Qaradəmirlilər, ha indi sizin namizəd oğul danışasıdır. Qulaqlarınızı çəkinin, diqqətlə qulaq asın. Çünki sizin gələcəyi oğul onun nə deyəcəyindən asılıdır. Qandoz. Əziz seçicilərim, vəkillərim, atalarım, analarım, bacılarım, qardaşlarım, amilarım, dayılarım. Sen olsun ki. Milletim. Oy. Oy. Milletim oy. Oy. Çok sağ olun.